Salam dostlar, bugün təbiət dərslik 5-ci sinif 1-ci hissədə mövzu altını başa salacağım. Deməli, mövzu altımız hardadır? Mövzu altı, qan dövranı və tənəffüs sistemləri birlikdə necə işləyir? Yəqin ki, bu haqqda məlumatınızda biraz da olsun var. Məsələn, qan dövranı haqqında, qan dövranı nə deməkdir? Bədənimizə ürəyin vurulması deməkdir. Qan dövranı və tənəffüs sistemləri birlikdə necə işləyir? Gəlin öyrənək. Qan dövranı sistemi tənəffüs sistemi ilə əlaqəli işləyir. Bu birgə fəaliyyət insan orqanizmində hər bir hüceyrənin oksigen qəbul etməsini təmin edir və nəticədə tənəffüs prosesi baş verir. Tənəffüs sistemi burun boşluq, burun qırtlaq, burun boşluq, burun udlaq, qırtlaq, nəfəs borusudur. Deməli, ürəyin sağ hissəsi bədəndən gələn qanı toplayaraq onu ağciyərə qovur. Ürəyin sol hissəsi isə ağciyərlərdən qayıdan qan toplayıb, onu qovaraq bədənin bütün hissələri qanla təmin edir. Yəni ki, bədənimizdə bir tam dövr etdiyi zaman ürəkdən 2 dəfə keçir. Oksigenlə zəngin qan qırmızıdır, karbon qazı ilə zəngin qan mavidir. Gəlin baxaq. Birinci, nəfəs alarkən qəbul etdiyimiz oksigen ağciyərlərə daxil olur, qanın tərkibinə keçir və ürəyə daşınır. Biz nəfəs aldıqca qəbul etdiyimiz hava, deyir ki, burada qəbul etdiyimiz hava oksigenlə zəngindir. Ağciyərlərə daxil olur, qanın tərkibinə keçir və ürəyə daşınır. Ürək oksigenlə zəngin qanı bədənin bütün hissələrinə qovur. Deməli, üçüncü, karbon qazı ilə zəngin qan ürəyə daşınır və orada təmizlənir. Karbon qazı bədəndən xaric etmək üçün ürək qanı ağciyərlərə qovur. Burada qan yeni oksigenlə zənginləşir və dövrlər təkrarlanır. Deməli, nə başa düşmədinizsə, yorumlara rəy bildirin. Mən sizə deyəcəm. Sualların cavablarını da deyək. Biliklərin yoxlanılması. Nə üçün qan bədənimizdə bir tam dövr etdiyi zaman ürəkdən 2 dəfə keçməlidir? Baxın, burada demişdik. Birinci, ürəyin sağ hissəsi bədəndən gələn qanı toplayaraq onu ağciyərlərə qovur, ağciyərlərdə təmizlənir və ürəyin sol hissəsi isə ağciyərlərdən qayıdan qanı toplayıb, ağciyərlərdən qaynaraq orada təmizlənir. Onu qovaraq bədənin bütün hissələri qanla təmin edir. Baxın, ürəyin sağ hissəsi bədəndən gələn qanı toplayır və onu ağciyərlərə qoyur. Yəni, bir dəfə gəlir ürəyə, sonra ağciyərləri qovur. Ağciyərlər də təmizlənir, oksigenlə zənginləşir və ürəyin sol hissəsi ağciyərlərdən qayıdan qanı toplayır. Ağciyərlərdən qayıdıraq qan təmizlənib. Onu toplayır və bədənin bütün hissələrini qida ilə qanla təmin edir. İkini oxuyaq. İnsan orqanizmdə qan hansı orqanda oksigenlə zənginləşir? Qan dövranında oksigenlə zəngin arterial qandır. Deməli, mövzu haqqında nə başa düşmədinizsə, mövzu əslində qısa mövzudur. Yəni, yenə də başa düşmədinizsə, yorumlara bildirin. Sabah 7-ci mövzuda gələcək. Sağ olun.